məni dinləmə. Reisdən çıxmış lokomotivim işləyir tərs onsuz. Qulağına fısıldayıram çünki qoymuram uşağın dərs oxusun. Kəsirəm rəqibin nəfəs borsun. Ulayan rap tanrısı məhv olsun. Bu yanan Vietnamlının ət qoxsudur. Beynimin mühərik ötürür dilimə cümlələri mücərrəd. Əks halda ikonlarımız bu flow'u sıçmaq üçün bir ömür gücənməz. İlk saniyədə fatality. Siz deyəndə F6 savızda qayalara verse yazan deyəm prime normal nə adam inib. Və madam indi iki əlinə mikrofon keçən amı qaqa dilində mumble trap ya da dilinlə adam inib. Görün ki tataminiz necə qanam ata bilir. Dinlə övladə, prime övlana. Qıtlağı və iki kəlmə sözü tələsəm ilişib dola bilər. Qalında dövran sizdəki ölü vayb, ölü vayb, ölü vayb, ölü vayb. Getdiyicə stimul artır, qanında simulator. Vəziyyət virtual, bədəni skill mutant. Amma tək dərdidir stream bunların. Verslərimizdəki marka və içki atları skir. Qulağımı sizə heresinin reseptini danışa bilmərəm. Ədəmi 3 manatlıq spirt bulandırır. Rap 10'in lobisi məndə xoniki fobidi. Mənə no limit homi bilədib rolling rolling. Sirəm Tony'ni zor idi halım yox idi. Yol itib sonra ölürəm sənəm ses xırmolini holy shit. Fuck off, məni dinləməyə qoymur aton. Süz səni pist verdişlər itəliyirəm. Narkoman əcdahayım adım Dragon. Beynim dartıb oldu raket. Ətrafda artıq oldu maket. Sonra ayılıb oy bilə demə. Çalış qarnın doyduysa get. Efraim Rider qoxla get. Efraim Underdog mənən kralınız kəndə qayıdıb. Düşünəcəyi bəs neçə illik hype'ım nə oldu fuck it. Adımı kim eşitib qurdalanırsa yerində mən heç kimi dullamaram. Boşuna xoşuma gəlməz bu evolution'ım. Keçib son 5 ilim dırmanaraq. Tək keçdir qarnımın ağrısı. Sürətlə keçdim xuynaları. Efraim 40 ayaq sənsə 40 ayaq gedib deşdin qumbaramı. Özəllərlə